Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün haberleri təqdim edir. İyunun 23-nə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən bir nöqtəzə verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Əsasən yağmursuz keçəcək. Lakin gecə və səhər bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Arabir güclənəcək, şimal və qərb küləyi əsəcək. Havanın temperaturu Abşeronda gecə 20-24 dərəcə isti, gündüz 30-34 dərəcə isti, Bakıda gecə 20-22 dərəcə isti, gündüz 30-32 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərində şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-23 dərəcə isti, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq.